Galaktikamızın mərkəzindəki nəhəng qara dəlik. Süd yolu səmada təxminən 30 dərəcə meyilli uzanan işıqlı bir yol meydana gətirir. Əslində bizim gördüyümüz hissə galaktikanın mərkəzinə daha yaxın olan spiral qollardır. Bunlar mərkəzə bizdən bir neçə min işıq ili daha yaxındır. Biz tam buralardayıq. Güneş sistemimiz süd yolunun spiral qollarının arasında Orion qolunun üzərində yerləşir. Həyəcan dolu mərkəzdən tam 26 min işıq ili uzaqda. Galaktikamızın tam mərkəzində deyilik. Hər galaktikanın mərkəzində nəhəng kütləli qara dəlik olduğu nəzəriyyəsini əsas götürsək, mərkəzə uzaqlığın nə qədər önəmli olduğunu görərik. NASA-nın məlumatlarına əsasən galaktikalarımızın mərkəzində olan qara dəlikdən təxminən 265 kvadrilyon kilometr uzaqdayıq. Süd yolu galaktikasının mərkəzindəki qara dəlik 4 milyon günəş kütləsinə sahib nəhəng kütləli Sagittarius A qara dəliyidir. Bu böyüklük inanılmaz gələ bilər. Amma bəzi galaktikalardakı qara dəliklər 1 milyard günəş kütləsinə çata bilir. Qara dəliklər işığı utduqları üçün görünmür. Nəhəng qara dəliyin içinə düşən qaz və tozlar ətrafa radio dalğalar yayır və qara dəlik bu cür müəyyən edilir. Galaktikanın mərkəzi daha aktiv və olduqca hərəkətli bir yerdir. Buna görə də mərkəzdəki qara dəlik son dərəcə sürətli fırlanır. Fırlanma sürətinin 11 dəqiqədə bir dövr olduğu fərz edilir. Qara dəlik fırlanarkən mərkəzə yaxın ulduzlar onun cazibə sahəsinə daxil olaraq saatda 4,5 milyon kilometr sürətlə fırlanır. Bu, çox böyük sürətdir. Nəhəng qara dəlik ən çox mərkəzə təsir edir. Amma dünya galaktikanın mərkəzindən çox uzaqda olduğu üçün biz bu təsirləri hiss etmirik. Süd yolunun geniş spiral qollarının arasında ən təhlükəsiz bölgələrdən birində galaktikanın kənarında yaşayırıq. Mərkəzdən uzaq olmağımız əslində çox hikmətlidir. Bu, Allahın dünyanın mövqeyini xüsusi olaraq yaratdığını göstərən həqiqətlərdən biridir. Çünki süd yolu galaktikasının mərkəzinə yaxın hissələri çox aktivdir. Galaktikamızın mərkəzinə yaxın hissələrdə həmişə yeni ulduzlar doğular və köhnə ulduzlar ölər. Ulduzların həyatı fevqaladə bir partlayışla başa çatar. Partlayış nəticəsində ətrafa yayılan maddələr isə yeni ulduzlar meydana gətirər. Ulduzlar sağa və sola sürüşürlər və inanılmaz sürətlə, saatda 1,5 milyon kilometr sürətlə hərəkət edirlər. Süd yolunun mərkəzində isə heyranlıq oyandırıcı hərəkətlilik vardır. Biz isə bunun əksinə süd yolunun çox sakit və təhlükəsiz bir hissəsində həyatımızı davam etdiririk. Biz ağla sığmaz təhlükələrdən, nəhəng partlayışlardan, sürətdən uzaqdayıq. Həyat üçün lazımlı olan bütün şərtlərin olduğu bir yerdəyik. Təkcə bu məlumat belə təsadüf fikrini ortadan qaldırmaq üçün kifayətdir. Allah kainatda mükəmməl bir nizam və tarazlıq yaratmışdır. Allah insanlara kainatdakı bu mükəmməl nizamın yaradılma səbəbini Quranda bu şəkildə bildirir. Qovulmuş şeytandan Allaha sığınıram. Allahın hər şeyə qadir olduğunu və Allahın hər şey elmi ilə əhatə etdiyini biləsiniz. Hər nöqtəsi möcüzələrlə dolu olan kainat və süd yolu qalaktikası bənzərsiz bir ilm, güc və sənətlə yaradan uca Allahın əsəridir. Allah ayədə belə buyurur. Qovulmuş şeytandan Allaha sığınıram. Göylərin və yerin səltənəti ona məxsusdur. O, özünə oğul götürməmişdir və səltənətində də şərki olan yoxdur. O, bütün şeyləri xəlq etmiş və onlara münasib bir biçim vermişdir.